Getdim qəbrinin üstünə dedim, gözün aydın olsun. Torpaqlar alındı. O da rahat olsun. Bakının Suraxanı rayonu Hövsan kəndinin ilk və tək şəhidi Vaqif Mərdanov. 2001-ci ilin oktyabrın 10-unda doğulan Vaqif, müqəddəs amal, vətən uğrunda şəhid olmaqla əbədiyyətə qovuşub. Atası deyir, Vaqif hərbi xidmətə tələsirdi sanki. 2019-cu ildə 18 yaşı tamam olan kimi özü hərbi komissarlığa gedib. Öz həvəsi ilə getdi. Ayın 10-u ad günü idi, 10-cu ay. Ad günü keçirildi. Mənə dedi ki, Pavesqa gəlməyim mənim üçün. 11-i səhər durdu, özü getdi vayinkamada, məndən xəbərsiz. Gedir, girir hərbi komissarın qabuna, deyir mənim üçün, niyə Pavesqa göndərmişsiniz? O da demişdi, ged gözlə, qardaş oğlu, sənin üçün gəlcək Pavesqa. Gəldi, aynı 22-si. Yığışdığı, buradan apardığı yola saldı. Getdi qulluq eləməyə. Hərbi xidməti dövründə ailəsi ilə tez-tez əlaqə saxlayan qəhrəmanımız vətən müharibəsi başlayanda ailəsi nigaran qalmasın deyə ön cəbhədə döyüşdüyünü gizlədib. 27-ci səhər buradan kənddən uşaqlar vardı oynan bir yerdə qulluq edirlər. O atası zəng elədi. Ki uşaqların əlaqə saxlamızdan. Mən səhər nə dedim vəziyyət, dedim salamatçılıqdır. Dedi, bəs müharibə başlayıb. Dedim, ola bilməz. Dostanış var oradan. Zəng elədim Bərdəyə. Dedilər ki, bəs həqiqətən müharibə başlayıb. Bir üç gün, dörd gün əlaqə saxlaya bilmədim. Təxminən hardasa bir dörd gündən sonra özü zəng elədi. Bir 15-20 saniyə dedi ki, bəs salamatçılıqdır, meşədəyik. Ha, bir 10 gün almadı boyunla. Dedim ki, bəs yaralı daşıyırsınız, rəhmətə gedən var, qan var, bəs belə qoxarsan da evladım dedi. 19 yaşı var, o nə görüb? Uşaqdır. Ha, onun üstündən qayıtdı, dedi ki, bir dənə söz deyim, bəs mən cəfə bölgəsindəyəm. Atanı yaran qalma yenə, müharibədir. Biz vuruşuruq. Sonra ölümdür, qandır, yaralıdır, bunlar adı haldır. Bizi verdik eləmişik. Ata, hər şey yaxşıdır, məndən nigaran qalmayın. Əsas siz özünüzdən müğayət olun. Qismətimdə nə varsa, o da olacaq. Atasına hər telefon zəngində belə desə də, şəhidlik zirvəsinə ucalacağını hiss edirmiş 19 yaşını cəmi 23 gün yaşaya bilən Vaqif. Elə ailəsinə sonuncu zəngi də şəhid olduğu gün gəlir. Noyabrın 2-sindən 3-ünə keçən gecə Qubadlı istiqamətində canını Azərbaycan uğrunda fəda edən Vaqif 13 ayın əskəri kimi gözlərini əbədi yumur. Noyabrın 2-si zəng vurdu səhər. Dedi ki, ata çıxırıq Qubadlıya. Dedim, gündüz niyə? Vurarlar sizi. Dedi, bura dumandı, göz gözü görmür. Gedirik. Dedim, pəs vəziyyət dedi ki, gündüz ucə duman çəkilib, dayanmışıq, məşənə içindəyik. Pəs axşam çıxacaq yola. Sonra bir dostu var, oyuna əlaqə saxlayır. Rəhmətə gedəndən sonra dostu deyir ki, sağollaşanda dedi ki, Fəhmin dadı, Fəhmin bir dənə xaş eləyim səndən. Pəs atamla, anamla məqeyd olarsın. Ola bilər, mən şəhid olaram. Noyabrın 2-si, 3-ünə keçən gecə axırıncı kəm əlaqə saxlamışıq. 5, süb 5, 6-7 dəqiq işləmiş. 28 saniyə. Danışdıq, dedi, telefonu söndürürəm, ata, yarım saada çatırıq Qubadlıya.
Yaran kalmayın, mənə zəng çatmayacak. 3'e 6-7'ye işlemiş 15-20 dəqiqə. Dayısı zəng geldi ki, vahib. Vahib şehid olur. Qubadlıya girən bir yol var. Hələ deyirlər. Bir tərəfi Yerevanla, Ermənistanla sərhəddir. Onlar oradan vururlar. Bunları vurublar. Maşına deymiyib, valnası atın maşını. Çörlü maşın, iki nəfər şehit olub. Oğlunu sonuncu dəfə 2019-cu ilin noyabrında and içmədən sonra görən Ədalət bəy Vaqifin gəlişi üçün ona evdə tikib. Demək olar hazırdı. Hər bir şeyini almışam. İsim istəyirlər zaman qapıları. Şpakulovkası çekilir. Kısmet olmadı. Xalası zəng gəlib danışıb, xalasına deyib ki, Allah qoysa qutarım gəlim. Müharibədən bir atamın xəz altından çıxacağım, mənim üçün çox əziyyət çəkib. Bir də xala gələn kimsə evləncəyim, evim hazırdır. Həmişə oturdum, fikirləşirdim ki, o gələndə belə qonaqlıq eləyəcəm, onun belə eləyəcəm, belə eləyəcəm. Qismət olmadı. Yaşları balaca olsa da ürəkləri böyümüşdü müharibədə. Vaqifin atası deyir ki, 30 ilə yaxın düşmən əsarətində olan torpaqlarımızın azadlığı yolunda oğlunun payının olması ilə fəxr edir. İndi bizim hər kəsin qarşısında alnımız təmiz, başımız dikdir. Vətən uğrunda Cəbrayılın və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilən ailənin ilk övladı olan Vaqif, özündən sonra gələn iki qardaşı üçün də nümunədir. Çok güzel kardeşiydi. Bunu çok istiyordum. Bir defa onu parka gitmişik. Sonra böyle çok gezmeye gitmedik. Ve şimdi darıxırsan mı Vaqifdən önce? Serebral iflic xəstəliyindən əziyyət çəkən 12 yaşlı Ağasif Vaqifin məzarını ziyarət etməyə sağlam getmək istəyir. Bunun üçün isə ona Yeni Azərbaycan Partiyası köməyini əsirgəməyəcək. Elə bugünkü kimi şəhidin ailəsinin yanında olaraq.